birinci növbədə güclü təlim keçiblər. Kimi ondan sonra yani de bu danışıqlara göre. İkinci kime növbədə, təlim keçib, nə təlim keçəcək, yani mən mi təlim keçmişim? Yok, sizlik deyil. Yani bunlar Rizvan kişi, bunların ona göre de Tamara'ya sual verirsiniz, Rizvan cevaplandırır. Xahiş edirəm, Rizvanı eşeğe çıxarardı. Tamara özü necə yani, Rizvan mən necə bir dəqiqə. Bu günleri siz onu evvelden de demek lazım idi. Evvel siz bu kişini, bu kişi gelende tərifləyirdi. Bəli, yo tərifləməkdən əlavə. Bu kişi gelende, bu kişiyle vuruşdunuz, döyüşdünüz, sonra Tamara xanımı tələb elədiniz, gəldi. İndi deyirsiniz bu kişi çıxsın. Niyə çıxmalıdır ki? Necə ki o maraqlıdır o işdə, siz də maraqlısınız. Demirsiniz öyrədir, nə eləyir? Kim kimə nə qədər öyrətsə də, nə qədər öyrətsə də. Birincisi, Allah'ın haqqından qaçmaq mümkün deyil. İkincisi de artık şükür eləmək lazım ki, meyit ekskumasiya olunub. Yekunda belli olacaqdır ki, bunun bədənində, yəni mərhumun bədənində xəsarət olub, xəstəlik olub. Xəsarət olduğu təqdirdə də ona uyğun da istintaq olunacaq. Və o kişi bayaqdan deyirdi ki, sənə üzr istətdirəcəm. Çünki o da əmindi özündə ki, o heç nə eləməyib. Ona görə də bu kişi də, bu ailə də maraqlıdır ki, açılsın. Siz də təbii ki, ona görə heç kəsin çıxmağına ehtiyac yoxdur. Yo, ona görə deyirəm, yəni, bütün suallara Rizvan cavab verir. Versin, niyə verməlidir ki, qoy versin. Rizvan kişi də cavab versin. Çünki Rizvan kişi suallara düz cavab verir. Bilirsiniz niyə? Mənim fikrimcə. Çünki Rizvan kişi orada olmayıb. Nə deyilibsə də sonradan Rizvan kişiyə deyilib. Amma Tamara xanım, baxıram da Ramil bəy. Ancaq Tamara xanım, Tamara xanım. Müəyyən məqamlar ki var, ha, gizlədirsiniz. Mən bilirəm gizlədirsiniz. Sadəcə olaraq fikrimi mən bəri başlayın, bilsən niyə demirəm? Mən də istəyirəm onu yanıla bilərəm. Mən yanıla bilərəm. Yox, çünki sizin bir haradasa 4-5 dəfə olar ki bu verilişdəsiniz də. Ramil bəy, fikirləriniz toqquşur. Özünüzün verdiyiniz fikirlər kolliziya yaradır bir-biri ilə. Heç nə gizlətmə. Ramil bəy, keçən dəfə mən adamlardan gizlətsəm də Allahdan gizlədə bilmərəm. Heç vaxt. Bəlli olacaq ey Tamara xanım. Uşaqlarınızı qoruyursunuz. Qorumuram. Bizdən dolayı da qorumuram. Oy, onun günahı varsa o da çeksin. Özü də vurubdur Nərminə. Özü də vurub. Quranı Allah olsun, yarabbim. Bax, indi mən sizə bir şey deyim, Tamara xanım. Ay, Tamara xanım. Onu vuranı. Tamara xanım. Nərminə vuranı deyirəm, Allah olsun. Ay, Tamara xanım. Vurmaqdan getmir, ey söhbə. Bir de özür istəyirəm, Tamara xanım. Bu məsələ ekskumasiya olunana qədər sizin qızınız buradaydı da. Durduq yerə niyə çıxıb getdi? Mən nə bilirəm, deyirəm. Niyə bilmirsiniz? Necə olur ki, hadisə tutulan kimi dərhal qızınızı çağırsınız ki, kollektiv olsun. Amma qızınızın getməyinə deyirsiz, niyə getdiyini bilmirəm. Ay, xoş edəm, xanım, mən xoş edəm. Nə bilirəm, mən mağam, deyir, o gedirəm, deyir. Rizvan kişi niyə çıxır? Necə? Necə götür mikrofonu? Gəl, gəl, çıxırım, narazılama çıxıram. Çıxsın, o mağa heç nə örgətmir. Çıxsın. Yox, məsələyə nə əhəmiyyət verir? Acaba sən nə gördün? Tamara xanım, öyrətmək. Bunu nə indirir? Necə lazım? Şəhlayı siz göndərdiniz, siz. Aa, bu çox mümkün deyil. Allah bilir. Allah ki, siz göndərdiniz. Ayşe, bravo. Siz bilərsiniz. Aa. O axtı söhbətlər eləmə. Ana bir yerdə göndərdiniz. Ağlım, şuurum var. Və aklımla danışıram. Ben aklımla da danışmazsam elə. Aklımla danışıram ki, başına yəkə danışma özü də. Özcan bəyin aklına heç kimin şübhəsi yoxdur. Ağıl da danışma. Deyirəm ağ. Siz də danışdınız. Hə. Hamınızın da deyəcəm açılsın diski də rəyi də gəlsin. Hazır görək baxaq bu diskin sonucu açıqlandıqdan sonra nə deyəcəksiniz? Onu maraqlanıram. Sağa deyəcəklərim. Hə, nə deyəcəksiniz? Sağa deyəcəklərim. Yaxşı, siz bana deyin. Siz nə deyəcəksiniz? Bəs sonuç müsbət olsa siz nə deyəcəksiniz? Mən bilirəm ki, mən bilirəm ki, hamımız düşüşü gələn günə demə açılsın. Burada bu qızın bu halə gəlməsinin səbəbi bu ailədir. Bunu artıq qəbul edir. Yox, olmasa. Yox, o başqa məsələ xanım. Olmasa bu qız gökdən düşərək ölmədi ya. Yox, Özcan bəy, məsələ burasındadır ki, həqiqətən də mesaj məsələsinə görə gərginlik olub. Bu danılmazdır. Aydın. Bir Azərbaycan ailəsində aman burada məsələ o deyil ki, siz deyirsiniz ki, göndərib. Bəlkə göndərməyib. Aydınlar, Zülfiyə, o məsələ nə dəyişəcək? Ehtimaldır. Çox şey deyil. Bəyək siz sualları verəndə gərək çıxardıydı, sonra ver. Təklikdə verməliydiniz o Tamara xanım. Təklikdə verməliydiniz o sualları. Amma mən onu çox istəyirəm, qarşımda olsun. Mən onu görmək istəyirəm. Mənim daha sizə sözüm yoxdur. Mənim daha sizə sözüm yoxdur. Mən nə deyim sizə? Bir şey ki, kişi deyir ki, Rafiq kişi. Deyir ki,
Gələndə, çağıranda deyir, qapıdan Şəhliyə dedi ki, kişi Rizvan kişi. Şəhliyə dedi ki, o qıza bir söz desən sənin belə. Xəstəxanada deyib. Yoxum qaldırdı Şəhliyə. Xəstəxanada deyib. Deməli, yox, xəstəxanada dedim. Xəstəxanada olan söhbəti siz niyə? Xəstəxanada. Biz xəstəxanadan danışırıq. Yoxsa mesaj tutulanda gəl evə çağırmaq. Xəstəxanada. Siz də tərəfdən danışın. Xəstəxanada olubdu söhbət. Artıq keçdi Rafiq kişi. Mən Rafiq kişinin atalığını ümumiyyətlə şübhələ yanaşıram. Necə yani? Ata deyil, ümumiyyətlə. Necə yani? Zülfiyə xanım, yani günahım var, bəli. Yetək, o atadır bəyə. Qızının sahib, mən məcazi mənada, mənəvi atalıqdan, mənəvi atalıqdan, biyoloji atalıqdan danışmıram. Ona görə elə demək lazımdır. Biyoloji atalıqdan, mənəvi atalıqdan. Bəli, günahım var, birincisi. Bəli, aparmalıydı qızını, qızına aparmalıydı. Rizvan kişinin atalıqına hörmət edirəm. Rafiq kişi. Atalığına yox, ata kimi. Atalıq yox, ata kimi deyir. Laf elə deyir, cümləni düzgün vurur. Ata kimi deyir, amma atalıq başqa. Ata kimi Rafiq kişiyə hörmət eləmir. Bilirsən nə var? Bir dəqiqə, Rizvan kişi, dur çıx. Dur çıx. Əvvəllə, onun fərqi yoxdur, o kişi çıxdı, qaldı. Çıx, görək Zülfiyə rahat ol. Görək bu Tamara xanım, indi sən də suallarını hazırla, görək Rizvan kişi. Nə edeyim? A vardı da güləşməyə nə edin? Mən güləşə gedmək. Yox, heç söz məqsədiyilə. O da cümləni düzgün. Zülfiyə, mən qorxuram ki, sən uduza bilərsən.